Dostlar, biz Uniklinikadayıq. Bilirsiniz ki, bu günləri güvənləsi yer tapmaq çox çətindir, amma Uniklinikaya çox güvənirəm. Ona görə sevdiyim və doğrudan da dəyər verdiyim həkimlər buradadır. Bizim bir əməliyyatımız var. Həm öz hissəsində daş, həm qrija. Bir də mən valideynimi, anamı gətirmişdim bura və bir neçə saatdan sonra çox uğurlu bir əməliyyat oldu. Mən buna görə mücərrah bizim Bəhruz müəllimə təşəkkürümüzü bildiririk. Çox Dəyərli sağ olun. doktor. Mənim üçün çox həyəcanlı, qorxulu bir əməliyyatı sizin üçün sözsüz ki, bu professional insansınız və əvvəlcədən də mənə bildirdilər ki, heç bir narahatçılığa səbəb yoxdur. Çox uğurlu keçəcək. Doğrudan da çox uğurlu keçdi. Mən Uniklinikaya və dəyərli doktorlarımıza təşəkkür Var olsun. bildirirəm. Əziz izləyicilər, sizə də məsləhət görürəm ki, doğru bir ünvan tapmaq istəyirsinizsə, bu günləri yaxşı həkim tapmaq çox çətindir. Mütləq Uniklinikaya müraciət edin. Bunu 2.50 deyirəm ona görə ki, ən sevdiyim bir insanı bura gətirmişəm. Hər şeyə görə çox sağ olun. Yəni emosiyalarımı bəlkə də düzgün çatdıra bilmərəm, ona görə ki, çox həyəcanlıyam. Birazdan palataya gedəcəm. Çox sağ olun hər şeyə görə. Var olun.